Fövqələdalalar Nazirliyinin 112 qaynar telefon xəttinə Gəlləbadrayonunun Gülməmmədli kəndində 3 nəfərin ehtiyatsızlıqdan incəkay suanbarına düşməsi barədə məlumat daxil olub. Dərhal Əraziyə Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Cənub dalğıc axtarış qrupunun müvafiq qüvvələri cəlb olunub. Su kanalından hər 3 nəfərin meyidi çıxarılaraq adiata üzrə təhfil verilib.